Hər günə haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycanın iyunun 29-una gözlənilən hava şəraiti açıqlandı. Bakıda və Abşon yarımadasında hava yağmurlu olacaq, mülayim şimal qərb küləyi esəcək. Havanın temperaturu gecə 17-22 dərəcə C, gündüz 27-32 dərəcəsidir. Atmosfer təzyiqi 757 mm civəsindən 754 mm civəsinə enəcək. Nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmurlu olacaq. Lakin bəzi şimal və qərb rayonlarında ara bir yağış yağacağı gözlənilir. Leysan xarakterli intensiv olacağı, şimşək çığacağı, dolu düşəcəyi ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq, şək küləyi bəzi yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-24 dərəcə C istidir, gündüz 31-36 dərəcə C istidir. Dağlarda gecə 9-14 dərəcə C istidir, gündüz 15-20 dərəcə C istiləcək. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.